Dünən keçirilən son zəng mərasimi zamanı alovla müşayiət olunan partlayış baş verib. Hadisənin helium şarlarından qaynaqlandığı bildirilir. Görünütlər 88 saylı Kəlbəcər tamorta məktəbində çəkilib. Fövqəladə Hallar Nazirliyi Bərdədə köhnə bazar ərazisində baş verən yanğınla bağlı yeni məlumat yayıb. Qurğundan bildirilib ki, bu gün səhər saatlarında Bərdə şəhəri Üzeyir Hacıbəyov küçəsi 5 ünvanında yerləşən bazar ərazisində baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri tərəfindən qısa müddətdə söndürülüb. Yanğın nəticəsində ümumi sahəsi 4000 kvadrat metr olan 174 mağazadan ibarət bazar ərazisində 26 ədəd geyim, xırdavat və təsərrüfat ları mağazasının yanar konstruksiyaları 800 kvadrat metr sahədə və içərisində olan əşyalar yanıb. Bazar ərazisində olan digər bitişik mağaza və obyektlər yanğından mühafizə olunub. Yanğınla mübarizə tədbirlərində Dövlət Yanğından Mühafizə Xidmətinin Bərdə, Yevlaq, Tərtər, Ağdam, Ağcabədi, Naftalan rayonlarının yanğından mühafizə hissələri və Mingəçevir şəhəri yanğından mühafizə dəstəsinin ümumilikdə 11 texnikası və 65 nəfər canlı qüvvəsi iştirak edib. Hadisə ilə əlaqədar araşdırma aparılır.